Geriyə doğru yerimək dizlərdəki stresi azaldır və koordinasiyanı yaxşılaşdırır. Bunun faydaları haqqında çox sayda araşdırmalar olsa da, praktiki klinik sınaqlar azdır. Araşdırmalar göstərir ki, geriyə doğru yeriməyin bəzi insanlara kömək edə biləcəyi göstərib. Bu qrupa yaşlı insanlar və ya insult xəstəliyi riski olanlara aiddir. Melbourne-dakı La Trobe Universitetinin fizioterapiya kafedrasının dosenti Dr. Christian Barton əzələlərinizin və oynaqlarınızın beyninizlə necə əlaqə saxladığını və beyninizin yıxılmamağınızdan əmin olmaq üçün onlarla necə əlaqə qurduğunu müşahidə edə bilərik deyib. Neuroscience Research Avstraliyada baş tədqiqatçı alim və yıxılmaların qarşısını alması üzrə ekspert Kim Delbrain-in sözlərinə görə geriyə doğru yeriməklə də düşmənin qarşısını almaq olar. Bu, tez-tez etdiyimiz bir şey deyil və daha çox insanların koordinasiyası ilə bağlıdır. Bundan əlavə o, geriyə doğru yeriməklə bağlı da məsləhətlər verib. Balans problemi olan insanlar geriyə doğru yeriməyi yavaş və təhlükəsiz başlamalıdır və sınamağın ən təhlükəsiz yolu evdə dəstək üçün hər hansısa tutacaq vasitəsilə olması vacibdir. Həftədə 2-3 saat məşq etsəniz, yığılmaqların qarşısını almaq mümkün olacaq.